hesablanan necədir? Əla. Onda gəl mən sənə rəqəmləri deyim, sən də hesabla. Aha, buyur. 5, 7, 9, 0, 2... Kafir, neynirsən? Mən onu necə hesablayayım, tez-tez deyirsən. Artıq gözləməklə hesablamaq vaxtı deyil. Bəs necə hesablamaq lazımdır? Artıq balalar yeni hesablama üsulları öyrənirlər. Onda gəl həm mən öyrənim, həm də balalara yeni üsulları öyrədək. Yaz. ...4236... ...üstə gəl 3342... ...üstə gəl 1589... ...cavab... ...9167... ...doğru cavab. TİAMO Mental Aritmetik Zəkə İnkişaf Proqramıdır. Bu proqram vasitəsilə uşaqlar sürətli hesablamağı öyrənirlər. Amma əsas məsələ hesablama deyil, hesab sadəcə bir vasitədir. Məqsəd uşaqların məntiqi təfəkkürü, analiz və sintez qabiliyyətinin inkişaf etdirilməsi, diqqət dağınıqlığının aradan qaldırılmasıdır. Bəs sürətli hesablamaq üçün nədən başlayaq? ABAK-la riyazi hesablamaları öncə aparırlar. Bir müddət sonra ABAK qaldırılaraq uşaqlar həmən ABAK-ı gözlərinin qarşısında təsəvvür edir və o barmaq hərəkətləri çox vaxt insanlara maraqlı gəlir. Orada uşaqlar ABAK-da olan muncuqları daşıyırlar və bildiyimiz kimi klassik metodlar kimi hesablanır bu riyazi hesablamalar. Muncuqları sadəcə 9 formulumuz var. 9 formulu uşaqlara öyrədirik və onlar 5 muncuqdan ibarət olan ABAK-da həmən muncuqları daşıma qaydalarını öyrənirlər. Və nəticədə tam 9 formulu öyrənib bitirdikdən sonra uşaqlar istənilən ədədi hesablaya bilir. İradə xanım, bəs bu 9 formul nədən ibarətdir? Təklik, onluq, yüzlük, millik mərtəbələr üzrə artır və hər muncuq biri ifadə edir. 1, 2, 3, 4. Demək, bura cavab xəttimizdir bizim. Əgər muncuq bu çubuğa dəyirsə, artıq cavab sayılır. 4, üstdəki muncuq isə 5-dir. 5-i də gəlirsək, cavab 9 olur. Yəni, 5, 6, 7, 8, 9. Cavab budur. Bundan ibarət. Bu bizim birinci formulumuzdur. İkinci formul, məsəl üçün, əgər 2 gəlibsə uşaq, axı burada 3 yoxdur, 3 gəl dediyimizdə, üstə gəl dediyimizdə, artıq uşaqlar 5-dən yardım alırlar. 5 gəlirsə, 5-in 2-yə görə, 3-ə görə qardaşı 2 olduğu üçün 5 gəlir, 2 çıxır. Və bu metodla bu bizim ikinci formulumuz və belə davam edir. Mental aritmetri bilən uşaqlar təkcə sürətli hesablamanı yox. Həmçinin mahnı oxuya-oxuya şeir deyə-deyə də müxtəlif rəqəmləri hesablaya bilirlər. Proqram balaların məktəbdə özlərini fəal göstərmələrinə də yardımcı olur. Məktəbdə çox aktiv olurlar. Yəni, dərsləri tez qavrayırlar, yaddaşları digər uşaqlardan daha üstün olur. Balalar bilirmi ki, hesablama zamanı barmaqlarımız hansı funksiyalar yerinə yetirir? Aşağıdan toplama barmağımız budur, çıxma barmağımız budur. 5-i idarə edən barmağımız isə böyük, ən böyük barmağımızdır və əgər yox, hər iki muncuq gəlirsə, iki barmaqdan istifadə olunur. Yəni, əgər uşaqda belə bir cavab varsa, bu 56 deməkdir. Yəni, bu 5-i ifadə edir, bu 5 və bir də aşağıdakı muncuq 56 deməkdir. Xüsusi olaraq verilməkdən üzrə! Kasiya Oruç, Səkinə Sofiyeva, Vüsal Həşimov.